Bir gece her şeyin üstü xət çəkib, yumub gözlərini uşaqlaşarsın. Bir gecə gözünü tavana dikib, hər kəsdən, hamıdan uzaqlaşarsın. Xəyallar qurarsın yarı-yarımcıq. Gözündən gözünün baxışı düşər. Bir səhər baxarsın yuxudan durub, güzgüyə alnının qırışı düşər. Gülər önündəki insana xatir, öz-öz xətrinə gülməz nədənsə. Hamıya mərhəmət edən insanın özünə yazığı gəlməz nədənsə. Divardan asılmış saata baxar, keçən saniyəyə diləyin verər, kiçik əqrəbin arzularını böyük əqrəbinə ürəyin verər. Həyatdan inciyib, dünyadan küsüb, sonuncu duanı eləyər, yatar. Açıb əllərini göyün üzünə, Allahdan bir ölüm diləyər, yatar.